bu mənim yaralı yerimdir. Həmişə görürəm ki, yəni bu zibilliklər biz cəmaat yaradır da onu, cəmaat eləyir onu. Olmaz ki, oturduğu yeri, yadır ki, nə bilim, bir öz oturduğu yeri təmiz saxlasın. Məcburiyyətdən atılır zibillər. Ətrafda zibil qablarının sayı çox olsa, məncə, yəni insanlar görüb atar da ora. Az olduğuna görə məcbur da qalırlar, atırlar yerlərə. Hamı gərək şəhərin, nəinki şəhərin, olduğu evin, küçənin, məhlənin təmizliyinə fikir verməlidir. Əfsus ki, fikir vermirlər. Kimi hərəkət halında avtomobildən zibil atır, kimi də... Bu baxımdan şəhərin istirahət parklarında da vəziyyət ürəkaçan deyil. Məsuliyyətsizlik təkcə təbiətə mənfi təsir göstərmir, həm də... Onların birbaşa, belə deyək, ətraf mühitə atılması müxtəlif infeksiyaların əmələ gəlməsinə səbəb ola bilər. Çünki belə yerlər, yəni bəş dolantıların toplandığı yerlər gəmiricilərin həmin yerə gəlib uzun müddət orada qaldıqları yerlərdir. Onlar müxtəlif xəstəliklər əmələ gətirirlər. Eyni proseslər su hövzələrində də baş verir. Göllərə və çaylara atılan plastik tullantılar səbəbindən hər il milyonlarla dəniz canlısı tələf olur. Baxmayaraq ki, mütəmadi olaraq bununla bağlı maarifləndirmə işləri də aparılır. İstər dövlət proqramları, strategiyalar vasitəsilə, istər maarifləndirmə tədbirləri vasitəsilə ictimaiyyəti tullantılar düzgün idarə olunmağa yönəldilir. Məhz götürsək, ekoloji maarifləndirmə istiqamətində həyata keçirilən tədbirlər, bunlar bir neçə istiqamətdə aparılır. Məktəblərdə, universitetlərdə, gənclərinə, könüllülərinə, məktəblilərinə təlimlər keçirilir. Onlara dərsdən kənar vəsaitlər hazırlanaraq təqdim olunur. Yerli turizmin inkişafı bölgələrdəki təbiət gözəlliklərimizin üzə çıxmasına imkan yaradıb. Bununla belə təbiətə olan məsuliyyətsiz münasibət ürəkaçıdır. Turistik bölgələrimizdən olan Qubanın füsunkar meşələri, çay qıraqları həm yerli sakinlər, həm də turistlər tərəfindən çirklənməyə məruz qalır. Belə davam etsə, cənnət məkan Qubanın o gözəl təbiətindən əsər əlamət qalmayacaq. Bir qırağda görürsünüz, məişət tullantılığa atılıb. Bu görünüş barədə də pis görsənilir, həm də ki, ora müəyyən bir heyvanlar, heşərətlər yığılır, bu da xəstəlik mənbəyinə çevrilir. Çox təəssüf ki, bir çox hallarda istər bizim şəhər sakinləri, yerli sakinlər və yaxud da ki, turistlərimiz daha çox bu piknik alanlarında deyək və yaxud da ki, restoranların ətrafında deyək və yaxud da ki, çayların kənarında istirahat edən zaman ətraf mühitə çox böyük ziyan vururlar. Yəni, onlar getirdikləri bərk tullantıları hələ oradaca bıraxır və yaxud da ki, tonqallar yandırır. Ekologiyanın, ətraf mühitin qorunması və mühafizə olunması ölkəmiz üçün prioritet istiqamətdir. Ana təbiətimizi elə anamız kimi sevməliyik. Sevməliyik ki, yaşaya bilək. Zəhra Rzayeva, Nicat Qasımov, Çingiz Qəniyev, Elnur Teymurov, Elçin Quliyev, Fidan Şakirqızı, Astara Xəbər.